Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəki təqdim edirik. Xırdalan şəhərinin tam mərkəzində, Heydər Parkının qarşısında. İki otaqlıq düzəlmə bir mənzili təqdim edirik. Girişdə solda belə bir mətbəx yığıblar. Bütün əşyalarla birlikdə satılır. Xırdalan şəhərinin tam mərkəzidir. 17 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Bu sanitar qovşaqdır. Burada belə bir yataq otağı var. Yataq otağının qarşısından balkona çıxışı var. Bütün gördüyünüz əşyalar hər biri evdə qalır. Burada isə belə bir qonaq otağı var. Qupçalıdır. Kondisioneri, paltar yuyan maşın, mətbəx mebeli. Hər cür şərait var. Gördüyünüz hər bir əşya da evdə qalır. Bu mənzilin qiyməti 71 min manata satışa çıxıbdır. İki otağa düzəlmə bir mənzildir. Xırdalan şəhərinin tam qarşısında Heydər Parkının. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.